Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün isə Xırdalan şəhərində 2-ci Milyonərlər məhəlləsi deyilən ərazidə belə bir 2 mərtəbəli, 6 otaqlı, kupçalı həyət evi çəkib təqdim etməyə gəlmişəm. Belə bir həyətimiz var oturub durmağa. Çox geniş evdir. Maşın saxlamaq üçün yer ayrılıb burada. 2 mərtəbəli, 6 otaqlıdır. Evimizin birinci mərtəbəsinə tanış elədim sizi. Qalxırıq evimizin ikinci mərtəbəsinə. Birinci mərtəbə qaraj hissəsi idi. Burada yerləşir otaqlarımızın biri. Tam təmirli ev. Gördüyünüz kimi sanuzelimiz. Burada yerləşir evimizin mətbəxi. Gördüyünüz yer hamısı isti döşəmə olunub. Bura evimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağımız var. Mərtəbə arası monolit betondur. Pləkan da gördüyünüz kimi mərmər, qranit döşənilib. Hal-hazırda evimizin üçüncü mərtəbəsindəyik. Üçüncü mərtəbədə olan evimizin otaqlarından biri. Sanuzelimiz. Digər otağımız. Burada belə bir eyvanı da var evimizin. Digər otaqlarımız. 6 otaqlı evdir, 2 mərtəbə, 6 otaq. 168 min manata düşüb qiyməti. Real müştəriyə endirimli olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın.